Nabat xanım öz vəsiyyətinə əsasən məscidin həyətində dəfn olundu və bura ziyarətə gələnlər hər zaman böyük hörmət və məhəbbət hissi ilə onun qəbrini ziyarət edirlər. Bugünkü verilişdə Nabat xanımı xatırlamağımız həm də onunla vurğulanır ki, o da məşhur Aşurbəyovlar şəcərəsinin bir qoludur. Səməd Vurğun keçmiş Krasnovodsk küçəsində olan el arasında Əjdər bəy və ya Göy məscid kimi tanınan İttifaq məscidi. Bakının məscidlərindən söhbət açarkən biz bu haqda sizə ətraflı məlumat vermişdik. Fəqət Aşurbəyovlar şəcərəsi haqqında danışarkən mən hökmən Əjdər bəy haqqında sizə məlumat verməliyəm. 1904-cü ildə Nabat xanım Təzəpir məscidini inşa etdirməyə başlayanda Əjdər bəy ona hər hansı bir maddi yardım göstərilməsi barədə söhbət açır. Və bu işi tez yekunlaşdırılmasını üçün ona maddi yardım təklif edir. Nabat xanım isə söyləyir, əgər imkanın varsa, öz vəsaitinə bir məscid dikdir və Krasnovodsk küçəsində bu yerdə iri bir qayanın üstündə Zivər bəy Əhmədbəyovun layihəsi əsasında Əjdər bəy bir məscid dikdirir. Məhz həmin o dövrlərdə belə Azərbaycanda olan sünni və şiyə məzhəblər arası bir vəhdət yaratmaq məqsədi ilə inşa olunur və adına İttifaq məscidi deyirlər. İndinin özündə belə bu məsciddə məzhəb söhbəti qılınmaz heç bir vaxt. Bu bir haram sayılar. Əjdər bəy əsl türk kişisi idi və belə bir kişinin sözü qanundan yüksək idi. Onun haqqında söyləyirdilər ki, onun sözü bank sənədindən və ya vekselindən daha artıqdır. Əjdər bəy dünyasını dəyişdikdə onu elə məscidin həyətində dəfn etdilər. Və hörmət əlaməti olaraq bu məscidə ibadətə gələn hər bir insan onun qəbrinin yanından keçəndə ona rəhmətlər diləyir. Allah Əjdər bəy Aşurbəyova rəhmət eləsin. Əhməd Cavad küçəsində Saadət Sarayı ilə düz üzbəüzdə olan əvvəllər iki mərtəbə, sonradan Sovet dönəmində böyük ehtimalla üçüncü mərtəbəsi əlavə olunmuş mülk Aşurbəyovlara məxsusdur. Mehdiqulu bəyin mülküdür. Mehdiqulu bəyin uzun müddət evladı olmurdu və məhz buna görə özünə məxsus olan var dövlətin yarısını kasıb küsuba sədəqə kimi paylamışdı. Onun bu xüsusiyyəti Hacı Zeynalabdin Tağıyevin çox xoşuna gəlirdi. Oğlu İsa bəy dünyaya gəldikdən sonra o Hacı Zeynalabdin Tağıyevlə bərabər Bakı quberniyasının fəxri vətəndaşı seçilir. Fəxri vətəndaş kimi 2. Nikolayın tac qoyma mərasiminə bir Azərbaycan ziyalısı kimi və milyonçusu kimi dəvət olunur. Və imperatora üstü bahalı qaşdaşla işlənmiş olan bir xəncər hədiyyə edir. Aşurbəyovların Bakıdakı bir çox mülklərindən biri də hal-hazırda qarşısında dayandığımız bu əzəmətli mülkdür. Mehdiqulu bəy Aşurbəyovun evladı gec dünyaya gəlmişdi. İsa bəy Aşurbəyli onun evladı olaraq çox qeyri-adi bir insan idi. Dövrünün görkəmli ziyalısı, Dumanın qlasnısı, bir sıra xeyriyyət təşkilatlarının sədri, Nicat və digər cəmiyyətlərin həm yaradıcısı, sonradan isə sədri olmuşdu. Evləri bax burada, bu mülkdə idi. İki mərtəbəli bu mülk Persiski indiki Murtuza Muxtarov və Paçtovu, Süleyman Tağızadə küçələrinin kəsişməsində yerləşirdi. Bütöv bir hissəni əhatə edirdi. Evin altında bir zamanlar mətbəyə də yerləşirdi və bu mətbəyənin yerləşməsinin də qəribə bir tarixçəsi var. Redaktor olduğu qəzet mətbəyədən məhrum olduqdan sonra öz mülkünün altındakı zirzəmini o mətbəyəyə çevirir. Və bunun üstündə onun ailə üzvləri ilə mübahisəsi düşür. Cümhuriyyət dövründə o
dövlətin əsas simalarından biridir. 1920-ci ildə Bolşeviklər gəldikdən sonra Nəriman Nərimanovun Aşurbəyovlar ailəsinə olan xüsusi münasibəti nəticəsində o nəşriyyatda işə qəbul olunur. Yəni Nərimanovun vəfatından sonra 25-ci ildən sonra işdən azad edilir. 37-ci ildə həbs olunur və 38-ci ildə güllələnir. Dövrünün qeyd etdiyim kimi çox ziyalılarından, məşhur ziyalılarından biri olub. Xeyriyyətçilikdə o heç də əmisi uşaqlarından, Əli bəydən və Bala bəydən geri qalmazmış. Və deyilənə görə Cəfər Cabbarlıya olan xüsusi münasibəti vardı. Cəfər Cabbarlının təhsil almasında onun rolu olmuşdur və hətta Cəfər Cabbarlı üçün oxuduğu təhsil müəssisəsinə məxsus olan xüsusi geyimi də İsa bəy tikdirmişdi. Bütün bunlar tərəqqipərvər insanların yaddaşından heç zaman silinməyəcək və öz nəslinin, Aşurbəyovların görkəmli üzvlərindən biri olan İsa bəyin də xatirəsi hər zaman qəlblərimizdə qalacaq. Məşədi ağası bəy Aşurbəyli, netxuda olub, Aşurbəylilər nəslinin bir qoluna mənsubdur. Deyilənlərə görə Sabunçuda onun böyük neft yataqları var imiş. Bakının köhnə kaministi, indiki Bəşir Səfəroğlu küçəsi 102 ünvanında, bax bu iki mərtəbəli mülk ona məxsus idi. Bir o qədər də dəbdəbəli olmasa, amma özünə məxsus və sırf Bakı üslubunda və bu yerlərə şəhərin müsəlman məhəllələrinə xas olan üslubda tikilmiş bir binadır. Diqqət yetirin, üstündə salaksitləri, pəncərlərin üzərindəki naxışları, iki eyvanı və həyətə giriş qapısı çox gözəl və səliqəli üslubda inşa edilib. Bir daha xatırlatmaq istərdim ki, Məşədi Ağası bəy Aşurbəyliyə məxsus olan bu mülklə də sirdaş olaraq sizi tanış etdik. Necə gözəl bir mülkdür. Necə əzəmətlidir və necə sadədir. Mərdəkanda hal-hazırda 26 nömrəli xəstəxananın həyətindəyik. Burada administrativ bina, inzibati bina bax bu mülkün içərisində yerləşir. Üstündə DACA B, A və A hərfləri yazılıb. Əfsuslar olsun ki, Əziz bəy haqqında məlumat çox azdır. Və bu təsadüfi də deyil. Nəsil həddindən artıq böyük bir nəsil olub. Əziz bəyin villası 1910-cu ildə inşa edilib və üzərindəki DACA sözü və ili görmək mümkündür. Və belə bir insanın əlindən bütün var dövlətini, mülkünü almaq mən başa düşmürəm və bunu heç zaman bolşeviklərə bağışlamayacağam bir vətəndaş olaraq. O insan ki, bu bağı mülkü tikdirmişdi, Sovet hökuməti o mülkü onun əlindən almışdı, amma xeyirxah insanlar hətta o dövrlərdə də olublar. Və deyilənə görə, bağın ərazisində balaca tikililərdən birində ona bir otaqlı ev vermişlər və Əziz bəy Aşurbəyli həmin o bir otaqlı evdə yaşayırmış və burada bağbanlıq edirmiş. 1936-cı ildə repressiya dalğası onu aparmamış, elə öz bağındaca dünyasını dəyişmişdi. Allah rəhmət eləsin. Aşurbəyli Sara xanım Balabəy qızı. Hər bir şeydə, soyadında, adında, atasının adında bir aristokratizm, bir zadəganlıq var. O, araşdırmalar nəticəsində sübut etmişdi ki, onların nəsli türk köklüdürlər. Baxmayaraq ki, İrandan gəlmişdilər ulu babaları, onlar türk əsilli idilər. Və bütün bununla Sara xanım öz əsərlərində öz türkçülüyünə böyük önəm vermişdi. Bizim bu verilişi hazırlamağımızın səbəbkarı da əslində Sara xanımdır. Ayın 27-sində onun 110 yaşı tamam olacaqdı. Ailənin 5 qızından biri idi və onların yalnız bir qardaşları var idi. Bu qardaş hərbi həkim idi və müharibə dövründə həlak olmuşdu. Analarına sona qədər deməmişlər və ana son gününə qədər
oğul evladının qayıdacağını düşünürdü. Nigah qurmalarının 50 illiyində ana dünyasını dəyişdi və ailənin bütün əzabı Sara xanımın üzərinə düşmüşdü. O, bu işin öhdəsindən bacarıqla alnı açıq gəlmişdi. Çox kişi qeyrətli idi Sara xanım. Repressiya qurbanının qızı olmasına baxmayaraq, adında bəy sonluğunu daşımasına baxmayaraq, nə qədər çətin olsa da bu çətinliklərə o mərdliklə sinə gəlmişdi. İncəsənətin müxtəlif sahələrində, rəssamlıq olsun, tarixçilik olsun, yazmalar olsun, hər birində bu işlərin öhdəsindən böyük bacarıqla gəlmişdi. Və ən əsası, bizim bugün haqqında söhbət açdığımız bir veriliş üçün hədsiz dərəcədə az vaxt olmasına baxmayaraq, Aşurbəylilər şəcərəsi haqqında söhbət açmağımızın səbəbkarı da Sara xanımdır və bu soy adın o kökünü, nəsil ağacını tədqiq edib gələcək nəsillərə çatdıran da məhz bu əzəmətli xanımdır. Biz ona minnətdarıq. Həm də ona görə ki, bugün Aşurbəylilər kimi əsl kişi, əsl azərbaycanlı, əsl türk kişiləri haqqında məlumatlar əldə etdik. Biz də öyrəndik sizinlə bərabər. Sara xanım Aşurbəyli. Bu soyadı hər zaman xatırlayaq, hər zaman böyük hörmətlə yanaşaq. Bu qəbildən olan soyadlar Azərbaycan tarixinin bir hissəsidir. Böyük bir və əzəmətli bir hissəsidir. Sirdaş olaraq biz bu soyadlar haqqında sizə verilişlərimizdə mütəmadi olaraq məlumat çatdırmağa çalışacaq. Hələlik isə Aşurbəylilər haqqında bu verilişdə bu qədər. Görüşmə ümidi ilə. Salamat qalın.